Alo. Alo, salam baba. Selam canım. Yaxşısan eşkin, necirsən? Ben canım, sağ ol, necirsən? Yaxşıyam da, elə gəldik ha burada film gözcək dedim, daha zəhv vurum Seni dünyam kurban. bilə. Allah eləməsin baba. Düşünsən canım, hava soyuq deyir. Yo, çok soyuq da. Baba, Canım. bir söz deyim bilə be. Canım. Canım sənə qurban olsun. Allah eləməsin, çünki demə canım. Dünyamsan sən mənim. Qurban olum bilə be. Dağlardan ucadı uca varlığın. Dünyadan qocadı qoca varlığın. Dönüb başımızda taca varlığın. Bənzərsən ulduzlu bir kainata. Sən mənim şöhrətim, şanım sanata. Öyrəndim mətlığı, dözümü səndən. Aldım alıvımı, közümü səndən. Ayıra bilmirəm özümü səndən. Qəlbimdə döyünən canımsan ata. Sən mənim şöhrətim, şanımsan ata. Sən mənim nəfəsim, suyum, çörəyim.